Finlandiyanın paytaxtı Helsinkidə Avropa İttifaqı və İslam dininə əleyhinə nümayiş keçirilib. Aksiya iştirakçıları Avropa İttifaqının miqrasiya siyasətindən narazılıqlarını ifadə ediblər. Bir qrup etirazçı ölkənin maliyyə nazirini tənqid edib. Onlar həmçinin İslam dünyəlinə şüurlar səsləndirib, Finlandiya hökumətinin qaçqınlarla bağlı siyasətindən::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::<noise>::< Amerikalı işçi təşkilatlarının Chicago şəhərində polis zorakılığına qarşı nümayiş keçirilib. Etirazçılar ötən ilin oktyabrında polis əməkdaşının Afroamerikalı yeniyetmə Laquan McDonald-ı diqqətlə yetirməsindən ittihamlanıblar. Aksiyə iştirakçılarının mürüşət etdiyi mərkəzi küçələrdə çox sayda polis büdləri yerləşdirilib. Nümayiş iştirakçıları polis sistemində irqçiliyə son qoyulmasını tələb ediblər. Xatırladaq ki, bir neçə gün əvvəl məhkəmə hadisəni törədən Jason Van Dyke-ın girov müqabilində zaminə buraxılması ilə bağlı qərar çıxarıb. Böyük Britaniyada Desmond kasırğası güclü daşqınlara səbəb olub. Təbii fəlakət nəticəsində küçələr su altında qalıb, yollar bağlanıb, on minlərlə evin elektrik təchizatı kəsilib. Əlaqət zonalarından minlərlə adam təxliyə edilib. Ən ciddi vəziyyət Kamreoqraflığında müşahidə edilir. Burada çayların məcrasından çıxması nəticəsində şəhər və kəndlər su altında qalıb. Fküləyin sürəti saniyədə 120 metrə çatıb. Sutka ərzində bəzi ərazilərə aylıq normadan artıq yağıntı düşüb. Xilas etmə əməliyyatlarına yanğın söndürənlər və həbsçilər də cəlb edilib. Şotlandiya və İngiltərə arasında dəmir yolu nəqliyyatının hərəkəti dayandırılıb. Daşqınla əlaqədar İngiltərənin şimal-qərbində qırmızı həyəcan elan edilib. Doktor Sinermanın mətnə görə Yunanıstanda Aleksandros Grigoropou sadəyinütmənin 2008-ci ildə polis tərəfindən qətlə yetirilməsindən 7-ci il döyümü münasibətilə yürüş keçirilib. Faik Takdakınadakı Sintaqma meydanında polis zorakılığına qarşı nümayişə 3000-dən çox etirazçı qoşulub. Təhlükəsizlik təmin etmək üçün əraziyə 600 nəfər xişçilçi səfər dəyilər. Ətrafdakı metro stansiyaları bağlanıb. Stinc başlayan nümayiş qısa vaxta ixtişaşa çevrilib. Etirazçılar polisa daş parçaları, şüşə qablar və multitaktelativ avtomobil şinlərinə və tullantı qablarına vurub mağazaların şüşələrini sındırıblar. Onlar həmçinin Portuqaliyalı turistlərin olduğu avtobusu daşa basdılar. Nəticədə bir nəfər yaralandı. Əsas keçişçiləri etirazçılara qarşı göz yaşardıcı qaz və səs bombalarından istifadə etdi. Daşıdırmalarda 18 etirazçi həbs olunub, 3 polis əməkdaşı yaralandı. Xatırladaq ki, 28-ci dekabrda Afinanın mərkəzində polis əməkdaşının naməlum şəraitdə 15 yaşlı yeniyetmə Aleksandros Qriqoropolsu təqribə yetirməsi kütləvi etirazçılarla nəticələnmişdi. Hədisənin ildönümü hər il Yunanıstanda təşkil edilən ən izdihamlı nümayişlərdən biri sayılır.